Birinizi xoş gördük, hörmətli kanal izləyicilərimiz. Bu gün sizə istədiyiniz ərazidə istədiyiniz ev, yəni çox keyfiyyətdən tikilmiş və yerləşmə yeri möhtəşəm ərazi. Abşeron rayonu Masazır qəsəbəsi Dost mərkəzinin arxa hissəsi. Monza restoranının yanından birbaşa evə asfalt küçə gəlir. 3 sot torpaq sahəsində evində torpağın da kupçası olan, geniş kvadrata malik olan 5 otaqlı, həqiqətən də irəliləyən dəqiqələrdə bütün hər bir şeyin incəliklərinin özünü şahid olacaqsınız. Həyətyanı sahəsində söhbətgahı baxın, dəyərli izləyicilər. Bu hissədə söhbətgah gördüyünüz kimi Pultuna dair olan jalüz qapısı, əl qapısı, alt denli. Həyətyanı sahəsinə 4-5 avtomobil rahat şəkildə daxil olur. Ehtiyac su çəni, su nasosu həyətyanı sahəsində sanitar qovşağına kimi tam hazır şəkildədir. Dəyərli izləyicilərimiz, qiymət də münasibdir. İrəliləyən dəqiqələrdə qiymət açıqlayacağam. Bir daha evimizin çöldən üz görünüşünü göstərim. Keçək evimizin iç sahəsinin təqdimatına. Yəni bu proyektlər satışda çox qalmır. Geniş kvadratdır. Ən çox sürətlə satılan proyektlərdən biridir. Və bu hissədə evin yan tərəfinə, rahat şəkildə arxa tərəfinə də keçmək olur. Qoşa daşdan inşa olunub, fundament, kəmər, mərtəbəarası monolit betonlar kimi mövcuddur. Kombi üçün bu hissədə yer ayrılıb. Daxil olduq evimizin iç sahəsinin təqdimatına. Evimizə daxil olarkən, baxın, belə bir möhtəşəm dəhliz bizi qarşılayır. Otaqlara bölgü dəhliz vasitəsilə. Pilləkənlər beton pilləkənlərdir. Üzü orijinal mərmər daşlardan üzlənilib. Gördüyünüz çox səliqəli şəkildə təmir var. Qranit metlaq hissələr hər birisi istifoldan təchiz olunub. Sol tərəfdə yerləşir qonaq otağı. Qonaq otağı həqiqətən də genişdir. Qonaq otağında döşəməsi istifoldur. Bir şey vurğulayacağam ki, qonaq otağının uzunluğu söz ola bilməz, amma çox evlərdə eni az olurdu. Burada eni isə 4 metr 50 santi enindədir. Yəni heç bir evdə qonaq otağının genişliyi bu qədər olmur. Həqiqətən də gözəl bir evdir. Burada yerləşir mətbəx. Maşallah olsun, mətbəx də genişdir. Çox səliqəli iş görülür. Həqiqətən də özünə layiqli ev axtaran müştərilər daha doğrusu buyursun, gəlsin bu evimizdən yaxından tanış olsun. Bura birinci mərtəbədə yerləşən yataq otağı. Bu hissədə sanitar qovşaq. Baxın, dəyərli izləyicilər, hamısı yeri yerində öz qaydasında işlənilib. Dekorativ gücdən istifadə olunub, istifolun xəttləri bu hissəyə. Çünki birinci mərtəbə ümumilikdə istifoldan təchiz olunub. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşaq və dəhliz vasitəsilə eyvana çıxışı var. Baxın, dəyərli izləyicilər, başa eyvana çıxış, ətraf tam yaşayış. Baxın, ətraf tam yaşayışdır. Gördüyünüz bu gözəl evimiz 197 min statü qiymətə təklif olunur. Real müştərilərdən qiymətdə təbii ki, razılaşmaq olacaq. Bura ikinci mərtəbədə yerləşən ən kiçik otaqdır. Digər evlərin böyük otağı genişliyindədir. Burada növbəti yataq otağı. Maşallah, ölçülərə həqiqətən söz olmaz. Özünüz gəlib yaxından tanış olun bu evdən. Bu ev satışda çox qalmayacaq. Bir də xatırladıram, ünvanı Abşeron rayonu Masazır qəsəbəsi Dost mərkəzinin arxa hissəsi, Monza restoranının yanına, Bakı-Sumqayıt yoluna birbaşa bu evə asfalt yol gəlir. Hündür bir ərazidə yerləşir. Duşkabin sıra kimi yer ayrılıb. 197 min statü qiymətli evin də torpağın da pucası var ki, dövlət ipotekasına da yararlıdır. 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha doğru məlumat ala bilərsiniz.